Film kanalının dəyərli izləyiciləri, mən Laçın Məmişov, İsveçrənin Bern şəhərindən sizin hamınızı salamlayıram. Bugün biz, demək, silsilə müsahibələrimiz, hansını ki biz Azərbaycanın başnaziri olmuş, milli qəhrəman və korpus komandiri Sürət Hüseynovla başlamışıq. Demək, bugün biz sizinlə müsahibənin dördüncü hissəsinə sizə təqdim edirəm.
Demək, bunu bir dəfə də yenə də təkrar eləmək məcburiyyətindəyəm ki, müsahibənin video, bu ekskluziv video müsahibənin bütün müəlliflik hüquqları Marka Film Production kanalına məxsusdur. İstənilən şəxs bu müsahibənin yalnız linkini öz səhifəsində istənilən sosial şəbəkədə paylaşa bilər. Müsahibənin yüklənib başqa kanallara yenidən yüklənib yayılmasına qəti şəkildə icazə vermirəm. Xahiş edirəm, yəni bu müəlliflik hüquqlarına hörmətlə yanaşaq. Və nəhayət mən qonağımızı dəvət edirəm, Sürət Hüseynovu və müsahibənin dördüncü hissəsinə başlayırıq. Sürət müəllim, xoş gördük sizi. Buyurun, tamaşaçılar. Hoş gördük. İlk öncə mən şəhidlərimizi salamlamaq istəyirəm. Şəhid alanlarımızı salamlamaq istəyirəm. Döyüşçülərimizi salamlayıram. Və Azərbaycan xalqını salamlayıram. İnşallah xalqımıza xoş gün arzulayıram. Sağ olun, Sürət müəllim. Bir də sizə öz minnətdarlığımı bildirirəm ki, vaxt ayırıb, yəni bu böyük həcmdə olan belə bir müsahibənin verməyə, ən yeni tariximizin qaranlıq məqamlarını danışmağa, işıq salmağa razılıq verdiniz. Biz demək əvvəlki müsahibələrimizdə sizinlə hərbi birlik haqqında danışmışdıq, hansı ki 1992-ci ilin May ayının 3-ü və 5-i toplantı keçirilib hərbi birlik yaradılmışdı. Amma baxıram ki, bir çox insanlara bu məlumat yetərincə, yəni məlumatda olmadıqları üçün bir də istəyirəm ki, hərbi birliklə bağlı bir məsələni vurğulayaq və izin verirsinizsə, mən o hərbi birlik haqqında həmin ərəfədə ölkə mətbuatında getmiş sizin o hərbi birliyin müraciətini həm ekranda nümayiş elətdirib, həm də oxuyardım ki, yəni hər kəsə tam aydın olsun ki, hərbi birlik nə vaxt yaradılıb, kimlər tərəfindən yaradılıb və sonra söhbətimizin əsas mövzusuna keçək. Demək, hal-hazırda mən bunu sizə nümayiş elətdirirəm, əziz izləyicilər və eyni zamanda oradakı mətni də sizə oxuyuram. Hərbi birlik kim tərəfindən necə yaradılmışdı və bu siyahıda, bu qəzetdən olan bu çıxarışda adları keçməyən bizim döyüşçülərimiz, batalyon komandirlərimiz var idi ki, hansılar orada iştirak eləmişdi bu hərbi birliyin yaradılmasında. Demək, Azərbaycan Respublikasının Ali Sovetinə, Respublika Nazirlər Kabinetinə, Respublika Müdafiə Nazirliyinə, bütün aidiyyatı olan təşkilatlara, idarə və müəssisələrə, Azərbaycan Respublikası vətəndaşlarına, Qarabağın müdafiəsi uğrunda döyüşən dəstə hərbi hissə və batalyon komandirlərinin müraciəti. Qarabağın müdafiəsi uğrunda döyüşən hərbi hissə və batalyon komandirlərinin 3 may 1992-ci il tarixində və 5 may 1992-ci il tarixində Ağdam şəhərində müşavirəsi keçirilmişdir. Müşavirənin keçirilməsində məqsəd Qarabağın müdafiəsi uğrunda döyüşən ayrı-ayrı dəstələrin, batalyonların və hərbi hissələrin təkbaşına fərdi planlar əsasında hərəkət etməsinin dayandırılması, birgə düşünülmüş plan əsasında fəaliyyət göstərməsi üçün vahid mərkəzdə birləşməsi idi. Müşavirədə iştirakçılar tam və yekdil qərarına əsasən döyüşən hərbi hissə və batalyon və dəstələrin hərbi birliyin və birliyin hərbi şurasının yaradılmasıdır. Hələlik birliyə bu müraciəti imzalayan dəstə batalyonlar və hərbi hissələrin şəxsi heyəti birliyinin hərbi şurasına isə həmin dəstə və batalyonlar və hərbi hissələrin komandirləri ixtisası hərbi titullular daxildir. Birliyin hərbi şurasının qərargahı Yevlax şəhərinin Yun Tədarükü və İlkin Emalı İstehsalat Birliyində yerləşəcəkdir. Ünvan Azadlıq, Yevlax şəhəri Azadlıq küçəsi 1. Hərbi hissələrin, batalyonların və dəstələrin mənafelərinin müdafiəsi, hərbi şuranın qərarlarının icrasına nəzarət, təşkilati təchizat və digər problemlərdən xaric olduğunu nəzərə alaraq, birliyin üzvləri, müvafiq təşkilatın və ayrı-ayrı şəxslərin qarşısında məsələlər qaldırmağı və qaldırılmış məsələlərin icrasına nəzarət etməyə birliyin səlahiyyətli nümayəndəsi kimi Azərbaycan Respublikasının Xalq Deputatı, Yunun Tədarükü və İlkin Emalı İstehsalat Birliyinin baş direktoru Hüseynov Sürət Davudoğlunu vəkil etmişlər. Bütün bunlara görə biz bu müraciəti imzalayan aşağıda göstərilənləri sizin nəzərinizə çatdırırıq. Hamıya məlumdur ki, Respublikamızda siyasi və iqtisadi vəziyyətin gərginliyi son həddə çatmışdır. Belə vəziyyətdə hər birimizin birləşmək, taleyimiz uğrunda birgə mübarizə aparmaq tələb olunur. Biz birlik üzvləri vətənimizin hər qarışını yağı düşməndən qorumağa, millətimizin mənafeyi naminə, onun rifahını yaxşılaşdırılması naminə,
xalqımızın və respublikamızın parçalanmasına yönəldilmiş hərəkətlərin dayandırılması naminə, övladlarımızın işıqlı gələcəyi naminə, son damla qanımız qalana qədər mübarizə apararaq vuruşacağımıza and içirik. And içirik ki, bu gün və gələcəkdə vətənimizin və xalqımızın xoşbəxt sabahına mane olan bütün hərəkətlərin qarşısını alacağıq. And içirik ki, respublikamızda baş verə biləcək bütün özbaşınalıqlara, milliyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq, hər bir adamın hüquqlarının tapdalanmasına qarşı, siyasi və iqtisadi pozuntulara qarşı bu gün və gələcəkdə qəti mübarizə aparacağıq. And içirik ki, birliyin hərbi şurasının çıxardığı qərarları sözsüz və tam hərbi qaydada əməl edəcəyik. Biz ümidvarıq ki, tezliklə bu birliyə Azərbaycanın bütöv və tam suverenliyi uğrunda mübarizə aparan, döyüşən bütün dəstələr, xalqımızın qeyrətli övladları qoşulacaqlar. Demək, imza atanlar Rızayev Yaqub Ələskəroğlu, Qatır Məmməd adına Qarabağın Müdafiə Şahinləri Batalyonunun komandiri, Məhərrəm Vasif Yusuf oğlu, rəhmətli Fred Asif, İstehkamçı Batalyonunun komandiri, Tağyev Şahin Talıb oğlu, Qurtuluş Polkunun komandiri, Milli Qəhrəman hal-hazırda İsveçdə mühacir həyatı yaşayır. Qurtuluş Polkunun komandiri, Əliyev Elçin Əli oğlu, hərbi hissə komandiri, Zöhrəbov Bariz Eyyub oğlu, hərbi hissə komandiri, Süleymanov Rəsil Musa oğlu, batalyon komandiri, Zeynalov Allahverdi Əli oğlu, batalyon komandiri, Əskərov Fərhad Aydın oğlu, batalyon komandiri, Sadıqov Nəcməddin Hüseyn oğlu, briqada komandiri, Əliyev Ələkbər Ələskər oğlu, hərbi hissənin zabiti, Quliyev Fərman Süleyman oğlu, batalyon komandiri, Abdullayev soyadlı bir şəxs, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin şöbə rəisi, Abdullayev Maşallah Babakişoğlu batalyon komandiri. Və bundan əlavə həmin bu hal-hazırda sizə nümayiş elətdirdiyim bu sənəddə imzası olmayan, lakin sonradan orada imzalayan şəxslər var. Onların da adlarını sizin diqqətinizə çatdırmaq istəyirəm. Vaqif Qurbanov, hərbi təyyarəçimiz, Faiq Baxşəliyev, Vahid Bayramov, Şuşa Polis İdarəsinin rəisi, Əliyar Əliyev, Güləbirli Vaqif, Füzulidən Zadir adlı bir komandir, Xanlardan Salih İlyasov, Cəbrail Ziyallar batalyonundan Vahid Alışov. Yəni bu şəxslər də hamısı ölkəndə yaradılmış hərbi birliyə üzv olub, eyni zamanda imza atıblar. Bir dənə balaca detalı dəqiqləşdirmək istəyirəm. Sürət müəllim, bu rəhmətli ki, Kostya var idi, bizim bu qırıcı təyyarəçimiz, o qisas əməliyyatlarında böyük qəhrəmanlıq göstərən. Həmin o Kostya'da bu hərbi birlikdə var idi, yoxsa yox idi? Var, sonra gəldi, ancaq birinci bizim toplantıda varlıq qurbanı oldu. Bəli, onu qeyd elədim. Və nəzərinizə çatdırmaq istəyirəm ki, dostlar, indi bəzi şayət olan ki, yayırlar, Sürət Hüseynovun yanında ruslar var idi, nə bilim kimlər var idi. Bax, həmin o ruslardan biri Kostya idi, bizim hərbi təyyarəçimiz, Allah da ona rəhmət eləsin, hansı ki, daha öncəki müsahibələrimizdən sizə məlumdur onun Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda göstərdiyi qəhrəmanlıq və şücayət. Və eyni zamanda bu batalyonlarda demək, rəhmətli Ələmşah, Şaqan, Elçin, Xan Eyvaz Əliyev, Şirin Mirzəyev, Allahverdi Bağırov da var idi. Sürət müəllim, mən çox istəyərəm ki, yəni bu insanlar haqqında da, bu döyüşçülərimiz haqqında da məlumat verəsiniz. Deməli, ayın 12-si, 92-ci il, iyun ayının 12-sində Ağdam hücumə keçərkən həmin günə Allahverdi Bağırov şəhid oldu. Allahverdi Bağırov, mən Allahverdinin haqqında istəyərdim onun xidmətlərini yüksək qiymətləndirəm və Allahverdi bizim komandirlərin içində doğrudan da ən müdrik, ağıllı və qorxmaz bir komandir olub. Həmən günü Allahverdi şəhid oldu. Biz Allahverdini itirdik. Allah ona qəni-qəni rəhmət eləsin. Yeri cənnətdir ki, inşallah Allahverdinin xidmətlərini mən xüsusi qeyd eləmək istəyirəm. Sonra ayın 18-i Şirin Mirzəyev, o da şəhid oldu.
elə bil ki, müdafiə xəttindən irəli gedərkən o da minəyə düşdü, o da bizim oradan da çox dəyanətli, qorxmaz bir komandir olub. Şəhid oldu ayın 18-ci günü. Və ümumiyyətlə, Ağdamda olan komandirlərim mən sizə deyim ki, hamısı dəyərli, qorxmaz, dəyanətli bir insanlar olublar, Azərbaycanın oğulları olublar. Və mən hesab edirəm ki, Azərbaycan xalqı həmən komandirlərlə fəxr eləməlidir. Onların arasında Vaqif Qurbanov ayın 13-cü günü şəhid olur. Biz onları hər il anmalıyıq və mən hesab edirəm ki, Azərbaycan xalqı bu igidlərin hamısını Qatır Məmməd ona daxil olmaqla ümumiyyətlə komandirlərimizin hamısı könüllü batalyon komandirləri olur. Onlar ora kimisə zorla ya tapşırığınla gəlməyiblər, öz qəlblərinin səsinlə gəliblər vətəni qorumağa və vətən yolunda da şəhid olublar. Sonra mən istərdim həmən vaxtlar dünkü gündə yaşayan Camal Əhmədov haqqında da onun xidmətlərini də qeyd edirəm. Çox adam elə bilir ki, Camal Əhmədov belə də güya heç bir iş görmür müharibə vaxtı, müharibə devrində. Camal Əhmədov uzun dərəni Ruslardan uzun dərəni silahlı baskın edərək uzun dərəni götürən bir şəxsdir, qorxmaz, igid. Camal Əhmədovun xidmətləri çoxdur. O, şəxsən mənim xüsusi tapşırıqlarımı yerinə yetirib. Düşmənə qarşı çox işlər görür. Və Camal Əhmədovu axırda mən elə bil ki, Ağdamın komandantı təyin edir. Camal Əhmədov doğrudan da qorxmaz bizim komandirlərdən biri olub. Və mən Camal Əhmədovu qeyd eləməkdə hərdən mənə çatdırırlar ki, nə bilim, nə başlayırlar onu əsəbləşdirməyə lazım deyil. Camal Əhmədovun gördüyü işlərin yüzdə birini siz görürsünüzsə də, Camal Əhmədov da sən çıxan dərsin. Camal Əhmədovun gördükləri işlərin heç birini siz görmürsünüz. Camal Əhmədov sizə deyim ki, dəfələrlə ölümlə üz-üzə gəlir. Bu, ölümün ağzından çıxmış adamdır. Ama siz hamınız hörmət bəsləməlisiniz. Yoxsa başlayırsınız ki, güya Camal Əhmədovun heç bir xidmətləri olmadı. Ümumiyyətcə, Qarabağda kimi xidmətləri olub, orma yaxşıdır. Qarabağda müharibədə fərqlənənlərin hamısını yaxşı tanıyır. Çünki mən mükafat ayırmışdım. Yəni, Qarabağda adi əskərlərdir, onda fərqlənirdisə də komandirləri onu yazılı şəkildə mənə təqdim edirdi. Və mən onların hamısını mükafatlandırırdım. Və çox adamlar çıxır ki, güya nə bilim, Qarabağda güya hansısa bir işi görür, hara gedir, yardım edir, qarabağda, qarabağda, boş-boş-boş-boş-boş. Kim Qarabağda, hansı yardım edir? Ümumiyyətcə əskərlərimiz arasında da kimlər fərqlənir? Onu mən yaxşı bilirəm. Nəinki bir 3-5 rayonda 2-ci korpusun tabiçiliyində olan bütün, yəni əksinə 2-ci korpus olmamışdan, 2-ci korpus andaranı biz alandan sonra 2-ci korpus gələr. Ondan qabaq hərbi birlik bütün hücum əməliyyatlarından başçılıq edir, yəni hərbi birlik yox. Heç kimin də bizə köməyi olmuyor. Mən istərdim keçəm PEGO-nun məsələsinə. Hə, o da çox maraqlı bir məzudur, PVO-nun yaradılması. Hə, PVO-nun, o dedim ki, komandiri həbs elədim, göndərmişdilər, gəldilər, mənə şikayət elədilər, orada xidmət edəyən ruslar. Bu haqda mən ötən belə işdə danışdım.
Mən ora stansiya Mingəçevirlə S-75 divizyonun komandiri Magomed Magomedovu Müdafiə Nazirliyinin qarşısında məsələ qoydum ki, bu kadr çox ağıllı ümumiyyətcə Azərbaycan pebrosunu əyrusla qaldıra bilən bir şəxsdir və onu təyin elətdirdim oldu o Azərbaycan pebrosunun komandanı. O vaxtı o başçılıq elədi, həmən o ruslara da, bizim əskərləri öyrətməkdə də o başçılıq elədi. Bakıda mən ona tapşırdım ki, Bakını da havadan müdafiəsini təşkil edir. Ki birdən bilmək olmaz, ermənidir, samolyotu qaldırar, Bakını vurub eləyərlər. Biz gələk Bakını qoruyaq, müdafiə eləyək və onun üçün də orada Müdafiə Nazirliyində S-300-lər. Ha, bir divizyon olmalı. Bu onun Narcin adasında qurdurdu, o başladı gecə gündüz fəaliyyətə Bakını qorumağa. Bakını və ətraf S-300 raketi var idi həmin ərəfədə? Bilirsinizmi, bir divizyon olmalıydı. Bir divizyon 3 dənə Tuskovoy olur. Yəni raketdə harada yerləşir. 12 dənəsini Rəhim Qazyev mənə Magomed Magomedovun verdiyi məlumata görə Rəhim Qazyev 12-sini İrana verib, satıb. Ha. Və Azərbaycanın yəni o bir elə bilin ki, havadan müdafiə bir kupol yaradacaq da. Bütün bizim o Azərbaycanın Qazaxdan tutmuş düz qubaya kimi. Bəzən onu Rəhim ikisini götürüb İrana satıb. Kimdən icazə alıb satıb onu bilmirəm. Ancaq bunun özü çox böyük bir xəyanətdir Azərbaycan üçün. Biz hələ müharibə elədiyimiz bir vəziyyətdə sən götür bizim başımızı açıq qoy. Apar onu sat İrana. Xeyr ola. Nə məqsəd daşıyırdı, nəyə görə onu satmışdı, büyünə kimi heç onun məsələnin üstünə gəlmirlər. Amma çıxıb yekə-yekə danışmağı bacarırlar. Onu belə elədim, onu belə elədim. Bunların əlindən ancaq xəyanət etmək gəlir. Onun Rəhim Qazyevin bütün xəyanətlər hamısı açılacaq. Yəni YouTube doludur onun videolarını. Güya bu, nə bilim, Azərbaycan üçün hansısa bir iş görür. Sağlıq olsun, biz bu söhbətlərimiz indi davam eləyəcək. Orada onun hansı xidmətləri olur? Mən onun xidmətlərini deyəcəm açıqdır. Xidmətləri olubmu? Olubsa da deyiləcək, xidmətləri olmayıbsa da, xainlik eləyibsə də o xainliyi də açılır. Yəni bu Pənah Hüseynov bir xain deyək də, bir qırağa qoyuram onu. Hələ onu gələcəyik onu. Ona var, gəlib çıxacaq onu. Avqust ayı. Onda ondan biz onun törətdikləri xəyanətlərdən biz danışacağıq. Ondan sonraki İNO hadisələrinə gələcəyik. Orada danışacağıq. Kim olub, nəçə olub, hara işləyib. Bunlar Pənah Hüseynov nəinki Rusiya? Pənah Hüseynov İrana da işləyib. O ayağı sürüşkən bir adam o. Mən onun İrana nə cür işləyib, gedib ona silah veriblər. O haqda da danışacaq. Birinci silahı verirlər, o kim ki ələ alırlar, ona silah verir. Silaha heç kim hədiyə vermir. Hədiyə verən xüsusi xidmətlər olur, hədiyəni bağışlayan. Yəni onun o silahı, nə cür silah haqqı hesabı, o mənə Gəncədə mühasirəyə almışlar 3 ay saxlayanda, mühasirədə, hərbi hissədə. Onda mənim yanıma gəlmişdi, o haqda da mən söhbət edəcəm. Bu haqda biz həmin ərəfiyyə gələcəyə danışarız. Bəli. Demək, Sürət müəllim, siz dediniz ki, S-300 o raket kompleksini, o Puskovoy raket kompleksinin ikisini Rəhim Qazyev İrana satıb. Açığı bu olduqca belə necə izah edeyim, heç mən bilmirəm bunun haqqında, buna necə bir şərh verim. Əvvəla o raket komplekslərini heç bir halda heç bir ölkə satmaq olmazdı. Bu bir, ikincisi də ki, onun özü, yəni günü bu gündə, yəni Rusiya tərəfi üçün böyük bir, yəni necə sizə izah edim, belə bir gözlənilməz bir sürprizdir.
elə Rusiyanın özü içində, digər ölkələr içində, yəni İrana həmin o raket kompleksinin satılması. İndi isə mən istəyərdim ki, sizlə biz demək bu qırmızı bazar əməliyyatı haqqında danışaq, yəni xronoloji ardıcıllıqla gedirik. Ona görə də bu qırmızı bazar əməliyyatı nə əməliyyatı idi, kim tərəfindən təşkil olunmuşdu, təfərrüatı ilə xahiş edirəm sizdə olan məlumatları paylaşasınız. Bilirsinizmi, qırmızı bazar əməliyyatı Müdafiə Nazirliyinin baş qərargahı tərəfindən hazırlanmış bir əməliyyat idi. Yəni, mən Şamiyandan, yəni, hərbi birlik Şamiyandan hücumu başlayandan sonra Müdafiə Nazirliyinin baş qərargahı incimişdi ki, mən onlara nəyə görə deməmişəm, xəbər etməmişəm. Onlar da elə bilin ki, bir hücum əməliyyatı hazırladılar ki, Krasnı Bazar, yəni Martuni ilə Füzulinin arasındadır Krasnı Bazar. Oradan hücuma keçməliydilər. Belə bir Krasnı Bazar əməliyyatı. Bu əməliyyatın əməliyyat başlamamışdan Müdafiə Nazirliyinin baş qərargahı bölgələrdən topları, qraftları deyək də artilleriyanı yığıb orada bu hücum əməliyyatına keçməmişdən bir art padqatov eləyəcəkdilər, şahmatlı durmalı idilər o bölgəyə, hücuma getdiyi ərazi. Və mən döyüş bölgəsindən gəlirdim fabrika. Gəldim, gördüm fabrikanın qabağında Draman bir dəli sahib olacaq. Bir yerdə gəlmişdilər. Gəldim, nəsə onları dəvət elədim, dedim, gəlin yuxarı, deyirlər. Keçdik kabinetə. Draman xanımla dəli sahib olacaq, dedilər ki, bəs Müdafiə Nazirliyinin baş qərargahı Füzulidə hücum əməliyyatı hazırlayır, Ağdamdan da artilleriyanı satmaq istəyir. Draman dedi ki, Sürət müəllim, o qərargah rəisi heç kimi eşitmir. Bəlkə siz gedib deyəsiniz, Ağdamdan əgər artilleriya çıxsa, Ağdam elə bir saatdan sonra ermənilər Ağdama hücum edib, Ağdamı işğal edəcək. Ağdamı müdafiə edən, saxlayan əsas artilleriya. Yəni, Traman xanım öz, yəni, öz şəhərinə, öz rayonuna elə bir canı, yalancılıqla səsini başına almışdı, inan ki, deyirdi, Sürət müəllim, sizə ant verirəm Allahım, onun qarşısını alın. Dedim, mən gedəcəm bir-iki saatdan sonra, axşam üstü idi, dedim, birazdan gedəcəm münasibətiyə, bunları verdi. Məndə yerləşirdi. Dedim, narahat olmuyor. Heç kim oradan artilleriyanı çıxarda bilməz. Mən özüm gedəcəm, söhbət eləyəcəm. Getdim, söhbət elədim baş qərargahın rəisinlə. Rəhmətə gedib, istəmirəm adını çəkəm, ismini çəkəm. Nə isə. Getdim, onun başa saldım ki, bu artilleriyanı adamdan çıxartmaq olmaz. Çıxardacaq, adamlar gəlib burada səni başına oynaçaldı. Lazım döyüm. Bir ikinci də dedim, bir mənə göstərin, görüm siz nə hücum əməliyyatı hazırlayırsınız. Mən baxdım, bunların hücum əməliyyatı nəcə hazırlayırlar. Deməli, bunlar əvvəlcə art padqatovka deyəcəyik, mənə danışırlar. İki bax, belləyəcək. Dedim, bir dəqiqə. Eləyirsiniz bu hücum əməliyyatı, ancaq bir şeyə nəzər almadınız. Martuni-dən tutmuş Qubadlıya kimi Sovet hökumətinin təşkil elədiyi müdafiə xətti İrana qarşı. Dedim, sənin o topları ona heç də eləməyəcək. Mən Suq dağını vurmuşam. Yəni, samolyotlarla. Betona boyunu bombalarla vurmuşam, o betonlara heç də deyiləmdir. Siz dəndi deyirsiniz ki, artilleriyanın topla vuracaq, qrafla vuracaq, orada nəsə bir iş görəcəksiniz. Bu, bəri başdan mən sizə deyim ki,
özüm əməliyyatı alınmayacaq. Və əskərə aparıb onu qırdırmayın. Nəysə, mən bu sözümü dedim, Ağdamla artilleriyanın çıxarılmasının qarşısına aldım və oradan qayıtdım Yevlağa. Bəli, Krasnobazar əməliyyatının müdafiə nazirliyi keçirdi və orada da 500 nəfər uşağı, əskərlərimizi, bizim evlatlarımızı qırğına verdilər. Bax, belə bu Krasnobazar əməliyyatı. Mən istərdim ki, bir keçəyin, onu deyəcəkdim, mən istəyərdim ki, düğünləri elə Ağdamdan söhbət düşmüşkən, Mustafa müəllim Əliyevi mənə xəritəni, o adam olub hərbi topoqraf, mənə xəritəni o örgə. Hələ, mənə üçün çox maraqlıydı ki, Sürət müəllim, yəni siz keçən dəfə qeyd elədiniz ki, o haradasa 5 metr uzunluğunda bir böyük xəritə var idi. Mənim üçün olduqca maraqlıydı ki, siz ümumiyyətlə bu xəritəni hardan bilirdiniz? Siz bunu harda öyrənmişdiniz? Xəritəni mən sizə deyim ki, xəritəni mənə birinci Vaqif öz gəlir. Qurbanov. Vaqif Qurbanov, bəli. Bir deyim sizə ki, iki ay deməli, iki ay ərzində o xəritəni mənə demək olar ki, biraz ondan ən birinci, ondan öyrəndim. Sonra Mustafa müəllim gəldi, hərbi birlik yalanandan sonra Mustafa müəllim gəldi və hərbi birlikdən bir iki üç gün sonra vardı. Şirin Mirzəyevin yanında oldu, orada da yardımlar göstərib. Çox ağırlı, çox belə təmkinli. Mən sizə deyim ki, onun üzrünə baxanda adam belə əsəbin sakitləşirdi. Elə bir üzü nurlu adam olur. Mən fabrikdə gəldi, fabrikdə qaldı. Elə fabrikdə də mənlə baralar oradan da böyük xidmətləri oldu və mənə xəritənə o örgət. Gözləyirdi köməkçinin yanında, ha vaxt mən elə bir yanından adamlar çıxırdı, boşalırdımsa, yavaşcana sakitcə gəlirdi yanıma, xəritəni qoyurdu qalanma. Başlayırdı mən öyrətməyə ki, bu belə oldu, elin, oldu. Və onun xidmətlərini Allahına rəhmət eləsin, eşitmişəm bir iki il, bundan da vaxt rəhmətə gedib. Və mən baş nazir olanda, o gəldi mənim yanıma, dedim, sizə mən nə kömək eləyim? Dedi Sürət müəllim, mənə heç bir kömək lazımdır. Mən elə hərbi uçilişiyə müəllim tapşırım, gedim orada bizim gəncləri, bizim Azərbaycan evlatlarını öyrədim. Yəni belə bir doğrudan da vətənpərvər, xalqını, millətini sevən belə bir insan, o büyükü görə kimi də inanın, o heç vaxt mənim yanımda çıxmıyım. Onun xidmətləri doğrudan da çox böyük olur. Mənim hərbi hərbi biliyi qavramağında onun xidmətləri çox olur, danılmaz xidmətlər olur. Allah ona rəhmət eləsin. Amin. Məkanımız rəhmət eləsin. Onun xidmətlərini qeyd edən və öz borcundan çıxan o insanın ruhu qarşısında. Sürət müəllim, demək, biz sizlə bu müsahibələrimizdə bu qisas əməliyyatları hansılar ki siz təşkil eləmsiniz, rəhbərliyə eləmsiniz, bunlar haqqında danışırıq və mənim bildiyim qədər Qarakənd o faciəsi ilə bağlı da yəni ona cavab olaraq keçirdiyiniz bir qisas əməliyyatı olub Qarakənd ilə bağlı o barədə xayiş edirəm danışaq. Mən bu qisas əməliyyatına keçməmişdən öncə nə istərdim, biz ötən verilişdə Çaylıya gəldik, yaxınlaşdıq. Orada əsas əməliyyatlardan yəni bizim əskərlərin, bizim döyüşçülərin xüsusi xidmətlərini qeyd edirəm. Çaylıya gəldik, yaxınlaşdıq və mən hesab edirəm ki, Ağdərə alınmasını, azad olunması haqqında söhbətimizi axıra çatdıraq, ondan sonra da o Qarakənd məsələsinə
bu məlumatı da mən tamaşaçılara çatdıracaq. Deməli, gəldik, çıxdıq bir çaylıya, Şamiyanına. Mən sizə deyim ki, hava xəttinlə 55 kilometr ilerlemiştir. Deməli, Şamiyanın baş kişlakından deməli, Kəpəzin alt tərəfindeydi həmənkən. Oradan biz gəldik, çıxdıq çaylıya, tavuşu keçdik. Yəni, bunun hamısı döyüşlərlə müşahidə oldu. Yəni, çox belə ciddi müqavimətə rast gəlməmiş ki, ancaq döyüşlər olur. Bizim əskərlərimiz bir tikilər də vermişik, yaralarımız da olur. Gəlib çaylıya çatdıq, dediyim kimi, çaylını keçdik. Həsən Qayanın o dedim də araba məsələsini biz danışdıq. Araba demək olar ki Ağdərə Şamiyan korpusunun ən aparıcı qüvvələrindən olur. Onlar ümumlar, o terroristlər. Onlar məhv olandan sonra Tərtər batalyonları Tərtərdə deməli orada iştirak elədi. Tərtər də öz tərəfindən, yəni öz tərəfindən deyəndə ki, əməliyyatın bir hissəsi idi. Önlə olan, qarşısında olan bütün o kəndləri, erməni kəndlərini azad edib, keçməli və Ağdəliyə yaxınlaşmalı idilər və bu əməliyyatlarda Qurtuluş Batalyonu Milli Qəhrəmən Şahin Tağıyev iştirak eləyib, Ələmşah Şaqan iştirak eləyib 123, yəni öz tərəflərindən qarşılarında, Tərtərin qarşısında olan kəndləri götürmək üçün bax belə bir igidliklər, qəhrəmanlıqlar göstərdilər. Elçin Əliyev, Bərdə Batalyonu, Olof orada, Xan Eyvaz və bunların xidmətləri oradan da çox böyük igidliklər göstərdilər. Və artıq deməli, biz gəlib çıxmışdıq, deyim sizə ki, Tərtərin qarşısında olan kəndlər alınmışdı, ancaq bizim Ağdərə istiqamətinə irəliləməkdə böyük bir problem var idi. Problem də ondan ibarət idi ki, mən sizə deyim ki, Ağdərə belə götürsən, Murov dağdan bir silsilə, dağ silsiləsi idi. Ağdərə özü sol tərəfdə, Papravənd tərəfdə, aşağıdaydı. Ancaq yuxarıda o dağların üstündə kəndlər yerləşirdi. O kəndlərdən deyək, o silsilədə iki dənə silsilə deyək də xrebet, deyək qılınc, ol deyək çıxır. İki dənə. Biri-birindən nərdivan varı, biri 708 metra hündürlüyündə idi. Haradan ki, bizim qoşunların Ağdərə istiqamətinə hücumunu alırdılar. Yəni, birbaşa atəş vasitəsilə bizim qoşunları irəliləməyə qoymurdular, imkan vermirdilər. Nəysə, o da 108 metralıq gödək burun silsiləsidir deyək də. Onun da üstündə 782 yüksəklik var. İki dənə belə, elə bilin ki, bir dağdır, qılınçdır. İki dənə var, beləcə çıxır ilərik. Biz də, bizi də deməli, çaylıdan Ağdərə istiqamətinə irəliləməyə qoymurlar. Yəni, atəş birbaşa bizim ordumuzu, bizim əsgərlərimizi, bizim hərbi hissələrimizi irəliləməyə imkan verir. Yəni, o araba vurulandan sonra belə bir problemlə rastlaşdı. Mən istəyərdim ki, burada əsas o xüsusi əməliyyatlardan
danışam. Həmən bax bu vəziyyətdə irəliləyə bilmirdik. Gecə yığışdıq Tərtərdə qonaq evində qərargahda 703-cü briqadanın qərargahında Ləzmətdin orada idi, oturduq, söhbət elədik və orada bir plan cızdıq ki, biz gecə ilə 3 dənə rotanı Mingəçevir 1, Mingəçevir 2, Mingəçevir 1 Afqan rotası idi, 70-80 nəfərə yaxın Afqanistanda döyüşən uşaqlar olub, bicikdər olub. Sonra alınım Mingəçevir 2 alıydı batalyon komandiri. Bir də Zaur qərargah rəisi idi, Mudraqın reydi və atriyadı deyək də. O da bir rota idi, o da bir 60-70 nəfərdən ibarət idi. Bu üç dənə rotanı göndərdik, elə bil ki, ermənilərin postu deyək ki, o dağ silsiləsinə yaxın yerdə. Bunların aşağıda postları vardı və biz o postların arası da biri-birindən bir kilometri məsafəsi var. Gecə ilə saat 3-4-ün yarısında, bax bu 250 nəfərə yaxın 3 dənə rotanı həmən arayla göndərdik, sakitcənə bunlar keçdilər. Haradan ki, hansı xribətdən bizi vururlar dağ silsiləsindən də, Gödəkburunun arxasına keçdilər. 780 metrə hündürlüyündə olan həmən o dağ silsiləsinin getdilər, götürdülər, gecə ilə getdilər ora. 708-də də ermənilərin müdafiə xətti orada təşkil olunmuşdu. İri çaplı pulemyotlarla bizim qoşunları qoymadı, irəli vururdu. 781 metralıq, yəni adsız bir dağ silsiləsi idi. Bizim əsgərlərimiz gecə ilə səhəri yaxın yanara şıxlaşmamışla o silsiləri götürdülər. Onun artıq biz tərəfə, yəni tərtər tərəfə olan bir qolda da dağ silsiləsində, Gödək qolunda bunların əsas müdafiə xətti orada təşkil olunmuşdu. Və Ağdərə Şamiyan Kordus komandirini orada o əsir götürüldü, nətəri götürüldü. Bu adam görəndə ki, arxadan, yəni onun arxasında da artıq mən sizə deyim ki, o hücum əməliyyatı bir həll edici Ağdərənin demək olar ki, təlaşə düşüb qaçmasına səbəb oldu. Çünki bu 781 metralıq dağ silsiləsində o yüksəklikdə ondan bir kilometr arxada deyək ki, sərsəngə tərəf orada olub akop kamari, olub magavuz, olub mingrels, 3 dənə kənd böyür-böyürəkdir. Elə bil biz ora çıxandan sonra oradan biz Ağdərənin yolunu əsas, yəni bir yol gedirdi, Tərtər Kəlbəcər yolu, Sərsəngin, Övzənin sağ sahilindən, Kəlbəcərə tərəfə. Biri də Ağdərədən, elə bil ki, Nergin Arafəqdən düşürdü, Kasapet gedir, çıxırdı Dramona, bu artıq gedir Xan kəndinə tərəf gedirdi. Bu, o yol. O yolun elə bil ki, ermənilər artıq təhlükəni hiss elədilər ki, biz çıxmışıq bu Akop Kamali, Magavuz, Mingrelska çıxmışıqsa da, oradan o tərəfə Meçişəndən də biz enə bilərik yolla Nergin Orsaqa. Yəni, Mehmana deyək, Mehmana aşağıdaydıq. Kasapetlə Nergin Orsaqa yaxın yerə gedib yol çıxıq. Biz ora düşüb, artıq Ağdərəni mühasirəyə ala bilər. Yəni, ən belə mən sizə deyim ki, bir o əməliyyatla Ağdərənin
təlaşa, Ağdərə, Ağdərədə olan ermənilərin təlaşa düşməsi və Ağdərənin boşalmasına səbəb oldu. Həmən o vaxtı o korpus komandiri üzü arxa tərəf görür ki, artıq o mühasirədə bu sakitənə düşər, gələr tərtərə salır. Biz də əmr verdik, mən gecə də orada olmuşum, səhər də o hücum əməliyyatını təşkil eləmişik. Yəni, onlar alandan sonra yüksəklikləri artıq bütün batalyonların hamısı tərtərdən, Göranboydan, yəni Göranboy batalyonları da mən sizə deyim ki, Mamətdi, Rasimdi, sonra İsmi adımdan çıxdı, bax görürsən, bəyə sən adını çəkdin. Coranboy batalyonu komandiri. Çox hatlar qeyd eləmişəm bura, ona görə. Nəysə, yadına düşəcək. Uzun vaxt, müddət keçib. 20-28 ili az vaxt böyüdür. Bəli. Nəysə, Gəncə batalyonu, ümumiyyətcə də nə Qutəbərdə, Gəncə, Xanlar, Coranboy, yəni bütün orada olan hərbi hissələr hamısı əmən o həm Ağdərə istiqamətinə, həm də o dağ silsiləsinə hücumə keçdik. Həmən o korpus komandirini də maşınına qaz 69-u qoyub həmən o gödək durun o dağ silsiləsində. Özü də gəlib tərtərə-tərə. Ona da orada yolda şahlar belə onu tutub gətirmişdilər. Öyə mənlə fabrik olub. Keçən səfər mən o haqda söhbət elədim ki, onu biz meydana gəlişə bilərik. Bu həmin o Beyrutdan olan polkovnik. O həmən Beyrutdan olub, bəli. Araba da bu elə tütün o başının dəstəsindən gəlib Qarabağa başlayıb bizə qarşı, azərbaycanlara qarşı vuruşmur. Amma beləcəyiz o düşdü şeyə, mühasirəyə. Gəldi maşında da qaz 69-u xəritəsini zaddı orada qoyub. Gəlib düşüb aşağı, görüb onun bicdiyinə bax ki, gəlib keçir bu tərəfə ki, ola bilsin bunu tanımazlar, bu şansdır. Buradan sorulub gedə bilər də, harasa. Sıxıb harasa gedə bilər, böyülə boşa etmir. Amma Azərbaycan dilində də tərtəmiz bilib. Türk dilini bilirmiş. Təmiz bilirdi. Mən biz onunla görüşmədim. Onu dindirənlər tapşırmışdım. Köməkçilərə onu dindirdilər. Sonra da dediğim kimi o hökum çıxardı. Vuruldu. Həmən o döyüşlərdə bizim bir löçkimiz, bizim bir samolyotumuz vuruldu. Yura, Ukrayna boğasıydı. O sağ qaldı, ancaq plen düşdü, əsir düşdü. Onu da düzü halal olsun, yoldaşı çox onun dalından getdi, Aleksiyevaxtı, Ftaroyevaxtı var idi şeydə də, Rusiyadakı keçmiş. Onlara da yardım etdim, kömək elədim, o qadın halal ona ərini əsirlikdən tutardı. Bu iki gündə də Rusiyada Nevşik daşlarında çalışır. Yura, o da çox igidliklər, qəhrəmanlıqlar göstərir. Bax, Ağdərə məsələsi Ağdərəyə hücum başladı. O hücumda da yenə hamı iştirak edir. Hərdən görürəm ki, biri çıxır, deyir, ki, güya Ağdərəni nə bilim? Yəni, Ağdərəni və eyni zamanda Qarabağın 52%-ni bu AXC müsavat hökuməti azad eləyib. Yəni, belə səhvətləri bunlar həm bu gündə tiraj deyirlər ki... Bir dənə kənd azad eləsələr, böyük şeydə eləyiblərsə. Geçsinlər, eləsinlər də. Çox vaxtı deyiləm.
Bunlar hələ ayağa dolaşmaqdan başqa bir işləri olmuyor. Mən danışacağım, sağlık olsun. Yavaş yavaş biz gələcəyik bunların xəyanətlərinin üstünə. Bunların sağlık olsun. Mən bu tarixi danışmaqdan mənim fikrim odur ki, olanın olduğu kimi xalqımıza, gənc nəsilimizə bir çatdıraq. Qoyunlar bilsinlər nələr çıxıb yoxsa ağlarına, ağızlarına gələni danışırlar. Ay, biz belə elədik, biz elə elədik, ya siz kim idiniz, nə eləyəydiniz? Siz oxumuşdunuz Bakıda, vəzifələri bölüşdürürlər. Sonra da mənə köməkçilər dedi, bu da həm qazet deyilmiş ki, güya mən bunun yerinə nazir olmalıymışam, güya. Var ha qazı. Birinci o yer sənin yerin böyükdür. Sən heç o yerə də layiq adam olmuyorsun. Sən hardan gəlib çıxıb müdafiə naziri olubsan, hamımız gəldiyiniz hakimiyyətə, ölçməyə ona gətdiniz ki, sonra da başladı Rəhim qazı. Sən də prezidentlik iddiasına düşmüşdün. Sənin bir orduya bir nəsə bir iş görməyə, əziyyət çəkməyə vaxtın yox idi. Vaxtın qalmamışdı. Sən də prezident olmaq istəyirdin. İsa qəmbəli də olmaq istəyirdi. Belə bir sizin bax, bu vəzifə düşkünlüyünüz o Qarabağa gətirib bu günə qoydu. Mən danışacağım. Rəhim qazı, sən heç işdə pənahdan az ziyan vurmuyorsan Azərbaycana. O Qarabağın o günə düşməsində birinci elə sən xainlik edirsən. Mən danışacağım onlarla sizi. Gəlirik yavaş yavaş Rəhim qazı. Bir şey qalmayıb. Gələk xaçın çaya çıxaq, ondan sonra mən deyəcəm. Sən hansı xəyanətlər edirsən? Nəysə, deməli, Kostyadan danışdıq və Kostyanın bir əməliyyatda da nə cür samolyotu vuruldu. Deməli, bu Dramon istiqamətinə artıq Ağdələnin, deyim də sizə, Ağdələnin məsələsi bizim o gecə bir dənə o. Silsiliyə dağ 782, 81 hündürlüyündə olan açıq silsiliyə biz çıxandan sonra o xrebetin üstünə. Onunla Ağdələn məsələsi də həll olundu. Artıq Ağdələn müasirəyə düşə bilərdi. Ağdələdən cəmaat başladı ermənilər çıxmağa, qaçmağa. Ondan sonra da o silsilədən sonra ora Ağdəliyə bir 7 kilometr bizim ordu, yəni hərbi birlik tərəfindən hazırlanmış hücum əməliyyatı Ağdərənin alınması ilə nəticələndi və orada da bütün bizim batalyonların, könüllü batalyonların hamısı iştirak etdi. Yəni onu kimisə adına çıxmaq da düzgün deyil. Orada ham əziyyət çəkib, hamı vuruşub. Ağdərə alındı, Ağdərədən sonra Nergin olacaq, Qasapet, yəni Dramona tərəf o istiqamətə, çünki yuxarıdan da artıq bizim qoşun, ordumuz, batalyonlarımız o yüksəklikdə idilər, aşağıda da yol idi, Dramona gedən Ağdərədən aşağı inib, dağın elə bir ətəyinlə yol gedir. Qasapet, Dramon, aşağıda da bir mehmanı kəndi var. Bu arda da danışırsan. Deməli, bu Dramon tərəfdə mən Dramona da keçməmiş elə Coramoy batalyonlarının xidmətini, onlar deməli Maqadiz, Tonaşın istiqamətində, yəni o sərsəngin alt tərəfi. Haradan ki, yəni o platinanı, platina deyənlər ki, sərsəng hövzəsindən, platinadan aşağı o çay axırdır. Onun da böyürlərində belə meşəli dağ ətəyidir. O uzanlı yoldur, dağlarda döyüşür. Orada Coranboy batalyonlarının xidməti oldu. Onlar deməli o
Maqadis, Tonaşen istiqamətində hücuma keçdilər. Bu Sərsəngin alt tərəfinin, yəni özü tərtərə tərəf o dağ, dağın elə bir ki, o dağ ətəyi idi. O iki dənə böyük kəndi onlar azad elədi, onlara xidmət olur. Və mən bilirsiniz mi, kənd-kənd durub burada hər bir hücum əməliyyatı danışa bilərəm, ancaq mən hesab edirəm ki, komandirlərə hansı döyüşlərdə iştirak edib. Mən onlara tapşıracağım, çıxsınlar burada, hər kənd-kənd harada vuruşublar, harada bunlar qəhrəmanlıq göstəriblər. Bu döyüşlər haqqında öz təəssüratlarını gördükləri xidmətləri özləri danışa bilər kənd-kənd, ancaq mən əsas o məqamlara toxunuram ki, aydınlıq olsun ki, əsas hücumları, yəni hansı ki bir müharibədə dönüş yaradan hücumlar haqqında mən danışıram. Kənd-kənddə komandirlər çıxıb olduğu kimi təfsilatınla danışarlar. Onlar əziyyət çəkiblər oldu. Ancaq o, deyim ki, sizə o müharibənin müharibədə dönüş yaradan əməliyyatlar haqqında mən danışacağım və danışıram da, deyəcəm. Və Dramon istiqamətində biz hücumə gedəndə dediyim kimi yura vurdular, samolyotu, əsir götürüldü. Kostya'da Dramon üstündə Kostya'nın samolyotu vuruldu. Kostya deməli düşür, paraşütlə katapult olunur, düşür aşağı, başlayır ayaqyalın qaçmağa. Deməli, Kostya bir 30 kilometr Dramondan gəlir, çıxır Paprəvənd tərəfə. 3 günə. Mən də birinci Vaqif vurulanda samolyotu, mən sizə deyim, bəlkə mən bir 15 gün çörək deyilmək. Siz mi? Adama çox elə bir ağır bir iş güc verir, elə bir öz qardaşını itirirsən, elə bir yol verir. Ən əsası da elə bunlar mənim hamısı qardaşımı, qan qardaşım. Nə olsun, Kostya olsun. Mənə fabrikin qabağında, qapıda, girişdə bir dənə qurbanlıq qoyub, ona bağlatdırmışdım. Ki, bu saxsalama çıxsın, gəlsin. Paprəvənddə də bilirdim ki, gəlin o Paprəvənd tərəfdən çıxacaq. Orada da Şaban abimdir, daxili qoşunların polkama. Onlara tapşırmışdım, onlar müdafiə xəttində, onlar durdurlar. Onlara dedim ki, bizim samolyot vurulur, birdən nə badə, ehtiyatlı olun, gələr, sağ-salamat gəlir, çıxar, post elə belə adam döyür, 100% qaçıb gələcək. Əgər onu göydə vurmayıblarsa, bu 100% gələcək. Bu da neyindir? Katapult olmamda, deməli, paraşütün bir tərəfindən tutub, başını da böyle sallayıb, aşağıdan baxan elmənin dediğini öldü. Güllə atıblar, ancaq güllə dəymir. Beləcə çəkib paraşütün bir tərəfini yıxıb ki, üzü belə də bizə tərəf, yəni Paprəvəndə tərəf. Paraşüt da gedib o tərəf, orada düşür, əyəxtyalım başlayıb qaçmağa. Deməli, o dağla, dərələ, ermənilər arxasınca düşüb, özü də deyil mənə danışdı sonra. 3 gündən sonra gəlib Paprəvənd tərəfdən çıxmışdı. O, mən də mükafat söz vermişdim. Şabanov da gəldi, olan bütün əsgərlərinin hamısına yaxşı mükafat verdi. 3 gündən sonra Kostya gəlib çıxıb, əyəri deyişik. Ta nə gündəydi də, qanına qaltan idi. 3 gündən sonra sağ-salamat gəldi, həyərinə də malicə elətdirdi, ondan sonra yenə başladı fəaliyyətə, döyüş tüşlarına start verildi. Bəli, Qarakəndlə əlaqədər, deməli, mən Kostya tapşırıq vermişdim ki, Kostya bir Qarakənddə gedib gələndə mənə başqa-başqa tapşırıqlar oldu.
deyirdim gələndə, oradan keçəndə, o kətlərin üzərindən keçəndə bir diqqət yetir, gör nə var, nə yox, onların kazarmaları, məhsəb, qüvvələri harada yetişir. Biz gələyə bir tələdən hayvana var. O sözü bilirdi. Nəysə, Kostya kəşfiyyat qıraqdan eləmişdi onları ayaq salmamaq üçün. Gəldi, dedi ki, Məsulət müəllim, bunların kazanması filan yerdədir, bunlar saat neçədə günüz yəqin ki, yatacaqlar. Mən həmən vaxtı soram o. Gelib, onların batalyonlarını hamısını bir nəfərə kimi qıraram. Ona görə də biz nədə Azərbaycan aerodromu Xan Arsu Azərbaycan deyirəm Hindarxında ay sağ olun fikrimdən çıxıram Hindarxında oradakı o kruzniklərin eniş uçuş zolağını 3 kilometrə çatdırmışdım onu da deməli, dəllərdən də daşıdırmışam ora 2 ildən birdən də beton plitələrdir jenizə beton dəmir beton plitələr olur o xüsusi bir şeydir beton plitələrdir aerodromlar üçün aerodrom deyəndə eniş uçuş zolağı üçün Kostya 2 dənə 500 kiloluq 1021-dir o əməliyyata getdi 2 dənə 500 kiloluq bomba bir də qoşulurlə 23-lük pulemotlar var onu da bu vızırınlığı güllələrlə Zapraq eləmişdi. O plemotdur. Plemot da dəhşətli bir şeydir. Plemotlar mən sənkərə tanışdım. O mən əhsıqlar düzəldib şükürə gəldim. 2 kilometrə bu. Nəysə Kostya uçdu Qarakəndə. Deməli gedir Kazarmanın qapısı ilə bu o tərəfdəndir. Bu tərəfdən gəlir. Aşağı ilə gəlir, uçur, qalxır, yuxarı dağın üstünə, 2 dənə bombana atır, qazar. Özlə, Kostya aşağıdan uçur. Varın məhzə, mənim yol çıxırdım, mənim işə aşağıdan gəlir. Hətta bir dəfə, Füzuli tərəfdən bir adam var, müstəntir işləyir, o mənə görür ki, mən həyatımda birinci səfər etmişim. Elə bil ki, bir 300-400 Hündürlüyündə olan təpələr, təpəli idi ki, bunlar gəldi, birdən 5 dənə samolyot, elə bir ilan idi, aşağıdandı. Biz də deyir, birinci səfər idi, samolyotun deyir, belini görmüyor. Bunlar nətər uçurdular dağların arasından, deyir, elə bir ilan idi, gelirdilər. Deyir, mən yuxarı ilə uçmaqla, cavab bunları vura bilər, depolar hakikaten. Buna görə aşağı ilə uçurdu. Deməli, Kostya qalxır, 2 dənə bombanı atır bu qazarmı. Fırlanır, gəlir, bilir ki, bombanı atandan sonra sağ qalanda, qazarmadan, qapıdan işəyə qaçacaq. Bu da deməli, gedir o tərəfdən gəlir, gələndə sap-sarı saralmışdır. Yəni, belə, sifəti özündə böyükdür. Deməli, qapıdan kimlər çıxır, pulemeti qoyub avtomatistikaya, yəni, Qoşa lüllət polimetdir, 23-dür. Özdə vızırın o. Başlayıb hamısını pişməkdir. Getdi, fırana bir də gəlir. Axıra kimi bunları orada bir nəfəri sağ bıraqdır. Qırıb hamısını. Gəlib indi mənə nə danışsa yaxşı. Gəlib Kostya deyir ki, Məsulət məllim, mən həyatımda birinci səfər edir. Deyir, mən bunları vururdum. Bu ermən əskərlərini də pulemotla deyir, vururdum, elə bil deyir, toz, sarı toz çıxırdı deyir. Samolyotun deyir, üzərinə deyir, bu nə idi deyir. Deyir, yenə də özümü itirmədim, axıra kimi bunu vururdum, elə bil deyir, nəsə bir deyir. Deyir,
Hadisə baş verir. Mistik nəsə bir belə şey var sanki. Ha? Sanki bir mistik nəsə bir şey var. Ha, mən də dedim ki, Kostya, bilirsən, o güllələrdə onu yapamaklılanlar, ona görə onların hamısı bu günü toz olur. Ya, bax, bu bərəkətdə, ümumiyyətcə, vertolyotun halkını, mən sizə deyim ki, orada onların özündən müdafiə xətti, böyük xətti idi, kazanmaları da böyük idi. Yox, yox, heç nə yox orada, bəlkə de 200 nəfəri Kostya, hamısını bax edəcəyiz, toza döndürmüş. Yani doğrudan da belə bir yazıq gəlmişdi, sap sarı sarılmışdı. Deyir, bu nə idi belə. Dedim, onun başa saldım ki, Kostya, o günahsız yerə vurulan bizim o igid, doğrudan da şəxsiyyətləri, şəxsiyyətlərimiz olur, zəvəzəmək şəxsiyyətləri. Onların ruhları idi, güllərimiz. Yani bak böyle Qara kənddə biz o vertolyotun qisasını aldık. Demek Surət müəllim, çok sağ olun bu maraqlı məlumatlara göre. Açıq mənim için burada bir neçə olduqca maraqlı yeniliklər öyrəndim mən sizdən. Bir de bir məsələ var, onu sizdən dəqiqləşdirmək istəyirəm. Demek 20 yanvar haqqında bir film çəkilib və məndə olan məlumata görə siz belə bir filmi maliyyələşdirmişsiniz. Belə bir şey olub mu? Bəli. Olub. Olub. 20 yanvar filmini sponsoru mənə olmuşam. Sifarişçisi mənə olmuşam. Kinomatografiyanın o vaxtı müdürü var idi. Bizim bir mən o şəkilini desəm sizə göndərdim baxdınız. Hə, var indi o şəkil elə nümayiş. O vaxt o gəldi, 20 yanvarı o filmi mən çəkdim. Onun originalları mənimdə idi. Sonra da ben alıp taşı yapmadım. Hə, o filmi mən çəkdirdim. Yani kim çəkdirə bilərdi o filmi? Kim qorxusundan o filmi çəkdirə bilərdi? Hələ Sovet hökuməti dağılmamışdı. Hayır, açımdır. O vaxtlar, yəni, çətin məsələ idi biraz. Yəni, bu təxminən 90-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 
Şərəfsiz adamlardır. Burada bilirsiniz necədir? Olurlar, bilirsən mi? Adamın əziyyətini yerə vurmaq olmaz. Siz qorxudan gecələr yatanmırdınız. Meydana çıxıb, sonra qaçıb gedib gizlənirdiniz. Amma mən o filmin çəkilməsini mən pulunu vermişəm. Yəni onun o filmin o film məhzə yıllar yunun ilkin emalı fabrika o siparişçisi şəxsən mən olmuşam, pulunu vermişəm və o filmi yığıblar o deyək də epizod yığıblar bir film şəkildə salıblar. O filmin də sahibi mənim qarşınızda oturmuşam. Mənə də bu son adam. Rusun adamı məsələsi olduqca belə təzaddı fikirlərdir, Sürət müəllim. Bilirsiniz nə mənada? Demək, Sürət Hüseynov Rusiyanın hərbi hissələrinə silahlı basqın eləyir. Sürət Hüseynov Rusiyanın demək tanklardan başıda törətdiyi terrora qarşı film çəkdirir. Eyni zamanda Sürət Hüseynov, yəni necə Rusiyanın adamı olur ki, Rusiya Sürət Hüseynovu sonradan Azərbaycana təhvil verir. Yəni, Rusiya ən azından heç vaxt öz adamlarını başqa bir dövlətə təhvil vermir. Yox, mən onu elə deməzdim. Təhvil verə bilərlər, heç öz adamı da olsa təhvil verə bilərlər. Yəni, rəhim kimisini niyə vermirlər? Rəhim onların adamı olur. Rəhim Qaziyev kimin adamı olur? Sağ ol olsun, gələcək yolun üstünə Rəhim Qaziyev başından yekə səhvlər edir. Çıxır ağzını gəvəzə qoyub, ağzına gələni danışır. Bəsdir, həm qazı. Fırıldaqlarını, yalanlarını 21-ci əsr. Sənin fırıldaqların
21-ci əsrdə işə keçmək. Çünki sən elə bir başın yoxdur ki, sən bu xalqı bir də anladasın. Bir də bu xalqın ömrə gələsin. Bəsdir, ged otur yerində. Sənə Saday müəllim dedi ki, Rəhim Qaziyə, birdən ölüb eləyərsən. Ha, indi mən sana deyirəm ki, ölüb eləmə. Ölüb eləmə bu günləri. Sənin nə cinayətlərin, nə xəyanətlərin olub, hamısı danışılacaq, deyiləcək. Sürət müəllim, bir də demək bu, Ağdərədən sonradan Ağdəriyə ermənilər əks-hücuma keçmişdilər. O əks-hücum necə oldu, hansı hadisələr cəryan elədi, o haqda da xahiş edirəm, məlumat verərdiniz. Bəli. Deməli, Ağdərə hərbi birlik qüvvələri tərəfindən ermənilərdən azad olundu və biz Nergin olacaq tərəfə, yəni Sərsəng su hövzəsinə tərəf, Trambona tərəf, Kasabet Trambon, o istiqamətə hücumə keçirdik. Elə hazırlaşdıq ki, Trambona tərəf gedir. Elə oldu ki, ermənilər tərəfindən əks hücum təşkil olundu. Ağdərənin geri qaytarılmasını istəyirlər, çalışırlar və o vaxtı bir sizə deyim ki, 32 dənə texnika Moxratar tərəfdən Ağdərə istiqamətinə gəldi. Orada qanlı döyüşlər getdi və mən sizə deyim ki, Globus deyilən bir orada Ağdərənin Moxratar tərəfə bir Globus var. O dağ silsiləsi də deyək üst tərəfə. Deməli, həmən o 32 dənə texnikanın qarşısını 123-cü polkun olayın deyim sizə ki 17 nəfəri Xosrov başda olmaqla o şəhid oldu sonra harbisa bir ay yanından sonra verin o taktifə sərsəndir deyək ki sol sahilində o döyüşlərdə inşallah orada gəlir çıxacaq döyüşlərdən döyüşlər haqqında məlumat verəcəm. Bəli, 17 nəfər Xosrov dostəli 17 nəfərlə doğrudan da qüvvəmiz az idi. Çünki böyük ərazidə müdafiə təşkil ilə hücumə keç. İtkilərimiz də olmuşdu. Amma mən sizə onu deyim ki, biz Ağdərəni alanına aldıq. Yəni, azad eləyəndə 27 şəhid vermişdik, 84 yaralımız var. Yəni, itkilərimiz demək olar ki, sıfır idi. Elə bir miqyaslı hücum əməliyyatını götürəndə. İtkilərimiz az idi, az olmuşdu. Ondan sonra bizim Ağdərədən sonra əsas itkilərimiz başladı. O haqda da bunu danışacağım. Kimlərin səhvi hücumatından bizim itkilərimizin sayı arta-arta getdi. Deməli, Ağdəriyə ermənilər əks hücumə keçiblər. Orada onların qarşısını 17 nəfər yandı. Akop qazıblar, ermənilərin qarşısını saxladılar. Bizi biz fikirləşirdik ki, bizə bir heç olmasa 3-4 gün vaxt lazımdır ki, erməniləri buraxmayalım. Mən Xosrova tapşırıq verdim ki, Xosrov nə bağlı, nə olur olsun, orada ölməksə də, şəhid olmaqsa da erməniləri buraxmayalım. Yəni, o vaxtı Nəcməddin də onların qəhrəmanlarının getdiyini gördü bu bizim əsgərləri. Bəli, Nəcməddin özü tərəfindən Müdafiə Nazirliyinin baş qərargahına və Müdafiə Nazirliyinin Rəhim Qaziyevə mənim özüm də demişdim ki, Müdafiə Nazirsiniz. Heç olmasa biz kömək göndərim. Bir dənə batalyon hazırlayın göndərim. Batalyonları, yəni gələn əsgərləri mən hazırlayım. Həm hazırlıq işinə bax, təlim işinə. Dedim, heç olmasa bunlar da, mən sizə deyim ki, o vaxtı Bayankom var, Respublika Bayankomatı deyək, bunlar heç bir iş görmür. Yəni, çağırsılar, çağırırlar, pul alıb bırakırlar. Yəni, Müdafiə Nazirliyi tərəfindən bir dənə hərbi hissə hazırlanıb döyüş bölgəsinə göndərilmir. Danışanda Rəhəm Qaziyev getişdən danışır. Bir görüm, sən bir hərbi hissə, bir batalyon
Bir 200 nəfər adam hazırlayıb göndəribsən Rəhim Qaziyev. Nə iş görürdüm o? O müdafiə nazirliyində. Mən onların kollegiyasında. Bax, Rafiq Əskərov var. Deməli, Hərbi Dəniz Donanmasının komandanı o. O Allah şahidi. Mən hər o kollegiyaya gedəndə bunların haberine təyinə fikirdim. Deyirdim, mən iki kişisiniz, adamsınız. Bir iş görürüm. O problem yani. Yani o idarələri müdafiə nazirliyi idarələri. Hamısını danlayırdım orada. Ağzıma gələni deyirdim bunlara. Çünki bunlar heç bir iş görmür. Fəaliyyətsiz oturmuşdur. Və mənim qərargah rəisimə İlham Aslanova zəng edib deyirdi. İlham Aslanova. Siz ona deyirsiniz. O da gəlib bizim başımıza burada oyun açdı, getdi kalıya. O da deyir, vay, bana, mən ona heç də demirəm. O sizdən də, məndən də çox bilirmiş. O nə deməli? Bir iş görürsünüz ki, hansı işi görürsünüz ki, o da sizi danlayıb. Siz iş görmüşsünüz. Deməli, nə olur? Nəysə, uşaqlar bizim 123-cü alayın 17 nəfəri ermənilərin qarşısını kəsib durur. Mən də Xosrova tapşırıq verirəm. Xosrov, nə badə bu qədər əziyyət çəkmişik, Ağdərə şəhərini götürmüşük. Bunu ermənilərə qəsiyyən vermək olmaz. Biraz saxla, biz uşaqları yığaq. Nəysə, Rəhim Qaziyevə Nəzməddin zəng edib ki, bəs bizə kömək göndərin. Ağdərə əldən gedir. Ermənilər əks üzümə keçir. Deməli, səhərsi günü, axşam üstüydü. Nəysə, həmən vaxt idi, həmən ermənilərin əks üzümü. Mən də hazırlıq işinə baxırdım ki, uşaqları heç olmasa döyüşçülərimizi çağıran müraciətlərim olurdu mənim. Gedirdi o müraciətləri astil edən də könüllü döyüşçülərimizə müraciət edirdim ki, gəlin, sizin köməyinizə ehtiyac var. Nəysə, Nəzməddin zəng elədi ki, və sürət müəllim, bir gəlin, bura görün, müdafiə naziri bizə nə kömək göndərdi. Rəhim Qaziyev, sənin göndərdiyin bir dəfə ömür billah sən bir kömək göndərirsən, müdafiə nazirliyi deyək sizə. Çağırıb getmişəm, baxıram ki, 13-14 yaşında hərbi dəniz donanmasının Çilişası bulan birinci kursantlarını göndərib. Baxıram, boyları bir qədər olmaz. Uşaqdırlar, bilmirlər axı müharibə nədir. Nəzməddin də ki, hamısını qərərgahda, qərərgahın həyatında bilir. Sıra hakimətini, qonaqın həyatında da arxasında bilir. Uşaqlar, uşaqdırlar. 13-14 yaşında uşaqlar qardır. Mənə bilsən nə deyirlər. Deyirlər, bəs sürət məndən, bizə silah verdirin, biz gedək görüşək, dedim, ay bala, düşürəm, biz qızdırdı, dedim. Dedim, ay bala, darıxmıyım, siz mənə komandir kimi lazımsınız, əskər kimi yox. Gedin, sizi səhvən bura göndər. Gedin, oxuyun, komandir olun. Heç olmasa bir 300-500 nəfərə bir rəhbərlik edin. Sizi səhvən bura göndərin. Yox, biz də getmək istəyirin, canlı uşaqdırlar. Sən mi 13-14 yaşında uşaq, nə bilir nə var, müharibə nə demək? Nəysə, zəng elədim Rəhimə, dedim Rəhim, dur, bura gəl. Dedi, bəs Qraçovun, ha baxsa zəng eləyirsən, bu Qraçovun yanına gir. Bilmirəm, Qraçovunla bunların nə alış-veriş olur, aralarında hansı müqavilə bağlar. Hə, dedim, dur, gəl bura, Rəhim Qraçovun yanına gedirsən, get bir də qayıtma bakım. Dedim, səni oradan gətirdirəcəm bura, Rəhim, get Moskvaya qayıtma. Qayıtma Bakı, dur ya bura sadır. Nəysə, gəlib Yevlax aeroportundan, bax, Şahin Tağyev, Allah şahidir, Nəzməddinin də yanında olubdur, söhbəd. Mənim axıranan uşaqları da orada olub, orada digər adamlar da olub. Yevlağa vertolətlə gəlib oradan zəng edir ki, bəs qardaş, mən ürəkli gələ bilərəm, əsəbi döyürsən ki, Rəhim, sən belə nazir olursan, çıxıb yekə-yekə YouTube kanallarını doldurubsan, ara baxsan, boş-boş, bu camalı sən də yerlə qoyursan, Rəhim.
Neyse gelip ona demişim ha bura bak. Ben adamı çağıranda bil ki ben ona heç de dersin. Ben kişiyim. Çağırdım demeli gel bura. Sana heç de olmayacak. Ben sana çağırmamacağım burada seni güllelemeye. Gel bura. Gelip ne dese yaxşı. Ha deyirəm ona da göndərirsiniz. Tanım ölüsünüz siz. Deyir mənim xəbərim yoxdur. Bərşatlı göndərir. Başqa yerdə. Ha deyirəm münasibətdə sənə deyir. Sən də Bərşatlı deyirsən. Bərşatlı da bu 13 yaşında, 14 yaşında uşaqları göndərir. Ha? Müharibəyə. Hay və sənin göndərdiyin oydu. Danışanda deyirsən oranı aldıq, buranı aldıq. Sən haranı alıbsan Moskvada aldığın o siyahlar Moskvada var. Qarabağda sən heç nəyi də almıyorsan, Rəhim, sən ancaq xəyanətlərə imza atırsan, ermənilərə yardım edirsən, bunu da danışacaq ama, aralasın. Yani nəyəsə, biz o hücumun qarşısı alındı və o hücum əməliyyatında bayaq dedi, yura vuruldu, samolyotu vuruldu, əsir düşdü. Həmən o moxratlarda meçişəminlə gələn o qüvvələri vurarkən, bombalayarkən onlar ya bezerkanla vurdular, ya teplovan raketlərlə, nəysə, MiG-25 idi, mən də onu sizə deyim ki, dəllərdən mən ötən verilişdə dedim ki, MiG-25-ləri götürmüşdü, bu MiG-25-ləri patisdə yerinə, yəni bu Sverdlovoy samolyotlar olur, perepatsi, onun elə bir bax yerinə, lakin bax yerinə patisdələri bombastırır. 6 dənə bomba 500 kilodan 3 ton. Bunu da Kostya rəhmətlik hesablayırdı hansı hündürlükdə samolyot gedir. Hansı hündürlükdə, hansı sürətlə gedir. Bombanı əgər burada pusku bassa, bombanı atsa, bu bomba hara gedib düşəcək. Yəni belə hesabla mən bomba atdırım. Bak, bu xalq cəbhəsi iqtidarının bax, fəaliyyəti bundan ibarət olur. Ki, bir dənə bir bombardirovçi, bombardımançı samolyot aldılar, o da bir hanımdan bir dənə Su-25 almışlar, onu da mən dedim. O əskərlərin pervisi vurulanda. Hə, bundan sonra olur o, bu əməliyyatlardan sonra. Və biz erməniləri geri 30 durduq. Yenə mən sizə deyim ki, 123-ün 17 nəfər Əfqan rotası deyək, vızvot deyək də, rotada 17 nəfər var. Hə, onun əzmətində bilir yaxşı ki, onlar nə cür orada qəhrəmanlıqlar göstərdilər ki, biz bir heç olmasa qoşunu yıqaq köməyə göndərək, çünki başqa yerdən çıxarıb ona göndərə bilməzdik. Yəni, məsafə, müdafiə xətti məsafəmiz çox böyük olduğu üçün bizim əlavə rezerv, ehtiyat qüvvələrə ehtiyacımız var. Hə. Bəli, biz o erməniləri geri 30 durduq. İmkan vermədik ki, Ağdərə ermənilər tərəfindən işğal olmuş. Erməniləri geri 30 durduq, bəli, itkilərimiz oldu. Ancaq erməniləri biz geri 30 durduq. Əksəriyyəti də mən sizə deyim ki, aviasiyada çox işlədi, onların texnikalarını darmadağında. Söhbət nədən gedir? Korpusun komandiri, erməniləri, Ağdərə korpusun komandiri tutulandan sonra bunlar artıq başlarını girdilər. İdarə etmə pozuldu ermənilər. Nə cür ki, 9 fevral bunların bəyanatı oldu mənə qarşı. Verdilər, onunla da hər yer getdi. 3 dənə kənd getmişdi. Onu mən sizə deyim, ayın 5-i. Qısasını deyirəm bunu, gələcək olsun üstünə, amma istəyərdim onu mən bir də burada deyəm, bu cəmada bir, heç olmasa aydınlıq gəlsin. Bizim gənc nəsil, bizim xalqımız bilməlidir ki, o bəyanət nədən verilir? 3 dənə kənd Nəcməddinin günahı ucubatından verilir. Ayın 5-i səhər-səhər ermənilər hücumə keçib, ermənilər niyə hücumə keçib? 27-si hücum əməliyyatı, qış hücum əməliyyatı Nəcməddin öz başına səlahiyyətlərini aşaraq hücum əməliyyatını əmr verib, dayandırıb. Çünki oradan hansı xəyanətlər bizim əskərlərimizi, bizim qoşunumuzu, ehtiyat qüvvəni nə cür darmadağın dağınıqları, stoplarımızla, minamiyyatlarımızla vurublar. Bunun hamısına mən
Gələcəm. Ancaq burada bir məsələni istəyirəm, qeyd edirəm ki, Nəcməddinin günahı ucubatıdırlar. Deməli, keçidlər minalanmayıb, insan keçidləri, texnika keçidləri minalanmayıb. Mən də görürkən bir əxsə keçdi. Yəni, 27-si dayanan hücum əməlidir. Mən onu getmişəm. Bakıya o komissiyanı da, prokuraturadan elçilər komissiyanı yaradır. Mən getmişəm, elçilərə zəng edilmişəm ki, elçilər. Mən gəlmişəm, səhra qanunlarını tətbiq eləmək. Sənin ətrafınızda və yüksək rütbə vəzifə tutanlar var. Gəlmişəm Bakıya səhra qanunlarını tətbiq eləmək. İmam bəylə danışdınız, mən komissiya yaradacağım. Komissiya yalanacaq, gəlib o kimin günahı var, o günahlarına çatacaq, orada şey demir, komissiya, Arif Hacı, Gəncədə deyir ki, bəs komissiya var, komissiya təşkil olur, o komissiyanı mən gedib demişəm ki, komissiyanı təşkil olur, nəzmətinə də demişəm, nəzmətin. Və ermənilər hücumə keçirdə, üç dənə kəndə vaquat çıldıran, bir daha Artino Gomer'e girmişdir, hə? Nəysə? Bu zəng elədi səhər-səhər idi, ayın 5-i səhər-səhər mənə zəng elədi ki, mən sürət qalim, ermənilər hücumə keçib, üç dənə kəndə giriblər, dedim, nətər giriblər? Nə oldu? Paradlı şarla nə cür girdilər? Və siz sən ara ölmüş, para baxırlar. Dedim, Nəzmədin, mən bu komissiyayı yaradacağım, yoxlaqdıracağım, problem yoxdur. Ermənilər hücumə keçib, dedim, tumanın niyə başını alıb, qışqırıb, ağrı salıbsan, təlaşa düşürsün. Sən nə cür dedim, mən polkovnik olacaq. Nə təlaşa düşürsən? Sən belə təlaşa düşürsənsə də sənin tabiçiliyində olanlar görə hansı təlaş, çil nədir? Dedim, ermənilər qələt edir. Nə olar, biz bu qədər hücumə keçmişik. İndi də ermənilər əks hücumə keçir. Keçiblər sənin, səhvin ucubatında. Yox, mən səhv eləməmişəm. Sonradan bunun hamısı komissiya tərəfindən yoxlanılır. Bəlli olub ki, Nəzmətdə Sadıq olub, əmr verir ki, keçidlər min olansın, piriyev, piyanskalıq edib, bu deməli, Sapir batalyonunun komandiri. Həmən o keçidləri min olamayıb, ermənilər də yuxarıdan görüblər ki, bunlar hücum əməliyyatı dayandı, dayanmalı da bunlar özləri pozulurlar. Onun üstündə gələcək bu hücum əməliyyatına hələ var. Hələ biz Xasın çaya çıxacaq, Rəhim Qaziyevin prezident olmaq iddiasına düşməsi bizi dağın başına çıxar, Qulaçın kalibrovunu bağlamadan. Bunu da danışacaq, Rəhim Qaziyev, səbr eləməyəsin. Və xəstələri eləməyəsin, sən bizə sağ lazımsan, sənlə söhbətimiz olmadır, bağlasın. Sizin bu cinayətlərinizə görə sizin hamı çabuk edəcəksiniz. Pənahından tutmuş, sasından tutmuş, kimlərin bu işlərdə, bu cinayətlərdə, Qarabağın bu günə düşməsində hələ olub, hamısı cavab verəcək. Hamınızdan sonra tutunlar, yaxınlar, namısın. Deməli, üç dənə kəndə giriblər, Laçın, ayın 5-i. Deməli, qüvvə göndərirəm, gedir o kəndi qaytarırlar, 8-i saat 4-də özdə öz qərərgəh rəisi İlham Aslanovu da göndərmiş. Demişəm, gedin o kəndləri qaytarın alın. Ayın 8-i saat 4-də İlham Aslanov zəng edib ki, sürətməndir, mən babasda, deməli, qərərgəhı qurmuşam, 142-ci radio stansiyada da vagon çıxıram, maşın, yəni komandma ştabına maşın komandiyyədir. Orada qurmuşam vaguasda. Kətləri almışım. Bu artıq ki, mənə bunu deyil. Mən də axı Nəcməddinə demişəm ki, komissiya yalanacaq, kimin günahı var, onların hamısı güllər əsləcək. Nətlər ərmənlər gəldi, araba axırdı, sən nə cür müdafiə edirsən, nə cür bir ilada komandasın. Bunu deyəndən sonra Nəcməddin, artıq Nəcməddini də İskəndərlə Sərdar ələ olmuşdu, bu adam banlı xalatlar var, mənə dedilər, bu artıq kabinətdə banlı xalat doktor. Yəni, o görməmişkən deyirdir, ola olur, başının alın gəlir. Bu da həmən görməmişdir. Banlı xalatda oturur ki, brigada komandiri. Bu hərbiçilərdir, könüllərdir. Mənə dedilər ki, sürət mənim, bu güllələnməlidir, bu artıq uyduruq, dedin, dəymiyim, işiniz yoxdur. Ağdərədə Nəzmədin, banlı xalatla oturub müharibə edir. Nə tez dudurdu.
Neyse, kardeş, ayın 8-i saat 4-də, yani 8-i fevral 93-cü il, kətdə 3 dənə kət geri alın. 9-undan Fələş Quliyev bəyanat verir, məni xain çıxardı. Xəyanətdə ittiham edir bu cəhbə. İndi özümüz təsəvvür edin. Yaş kəndi verib Nəzməddin. Brigada komandiri olur. Nəyə görə verir? Hansı səbəblərdən bu kətlər gedir? Bunu bir araşdırın. Yəni, bunların bu təcrübəsizliyi, sabahsızlığı, bunlar, bilsən mi, bu Qarabağ müharibəsinə belə bir öyücək, belə gözlə baxın. Ha, gedin, oturun, öləydiniz, öldüyünüz yerdə. Bakı sizinki. Kim istəyirdiniz vəzifəyə qoyurdunuz, kim istəyirdiniz çıxardırdınız, cəhənnəm olaydınız elə Bakıda. Kəndlərin üçü geri alınır 8-də, 93-cü fevral ayının 8-də, saat 4-də, saat 5-də İlham Əliyev komanda ştabı maşınını BMP-2 Atel İmarət Qərbət tərəfdən, yəni Ağdərə tərəfdən, biz tərəfdən BMP-2 gəlir, başlayır komanda ştabı maşını pulemyotla vurmağa 30-luq pulemyot. İlham Aslanov çıxır eşiyə, əlinlə qışqırır ki, ha, hara tutsun? Oha, bu bizi, hara tutsun? Özləri bilmirlər ki, bizi. Bana tapşırıq veriblər, bozdurdum BMP-2-si. Sonra İskəndər dedi ki, Bozqurt batalyonu olmuyor. Onda bu kim idi? Vurub, dönüb, qayıdıb, gedib. İlham Aslanovun boğazından da, İlham Aslanov, Kəlbəcərdən də sağ olsun. İskəndərin bağısı onu yola salıb. Həkim idi də, var misən? Bu BMP-2 Bozqurdun, bunu İlham Aslanovun özü yanında olan əskərləri görür. Atıb, tez də dönüb, çıxıb, gedib. Bax, siz busunuz. Siz xainsiniz, siz erməninin çaqqallarısınız. Oturubsunuz indi də Bakıda, orada, burada alıbsınız əlinizi, hərəniz bir dənə mikrofonu, bir kanalı götürübsünüz. Gəvəzə-gəvəzə danışırsınız. Sizi kimi çaqqalların hamısı mühakimə olunmalı. Bilqiriyyətdə o qədər orada bir şəhid vermişdik. Ay, alçaqla, ölün yerə girin də siz. Bilqiriyyət, alçaqla. Neyse, mənə isə bilirəm, büyünlük bu qədər bəsdir. Büyünlük bu qədər bəsdir. Mən Azərbaycan xalqına, gənclərimizə bunu demək istəyirəm ki, bilin ki, Azərbaycanda Qarabağ hansı xəyanətlər olur. Hələ biz gəlirik xəyanətlərin üstünə, yavaş-yavaş gələcəyik. Bunların bu bəyanəti kimə lazım idi? Kimə xidmət edirdi? Erməniyə xidmət edirdi. Hə? 3 dənə kəndi hansı ki, o kətləri mən almışdım. Mən idim komanda. Mən almışdım, siz yox. Və sonra o kətləri ermənilər hücumə keçiblər, dediyim ki, baxıb görürlər ki, min alanmıyor, yol açıq. Komanda belə paradla, şaqla gəlib giriblər o üçdən əkəndə. Oranı da burunəcib bir çıxartmışım. Adam göndərmişim, çıxardı bunu. Sən durub mənə bəyanat verirsən, ayın 9-u, xeyr ola. Erməniyə işləyirdin, Fərəş Quliyev. İndi oturursan, orada parlamentdə də deyəsən, sən yerdən mən. Səndən söhbətimiz olacaq. Kimi tapşırığını yerinə getiribsən? Ermənilərin, yoxsa Elçi bəyin? Ayın 9-unda da 8-i axşam da Elçi bəy gəlib Gəncəyə. 9-unda da məni çağırırlar orada. O fevral ayının 9-u, 93-cü il. Həmin bəyanat verilən günü. Həmən bəyanət verilən günü, çoxlar da deyir ki, Elçi bəyə xəbəri olmuyor, Elçi bəyə çox gözəl xəbəri olur. Elçi bəyə gəlmişdi, mənə həbs edin. Vaqif Axundov gəldi, onun qulağına fıçıldadı ki, abəy, deyək, biz mühasirədəyik, mühasirədəyik, eləməm. Elə iş görmü, mən də gəlmişəm, bura, qulağına qəlməyəm. Sağlıq olsun, biz buna gələcəyik, onlara qədə bir... Məlumat üçün bizim gənclərimizə, xalqımıza məlumat üçün mən çatdırdım. Allah bizim gənclərimizi qorusun. Amin. Allah xalqımızı xoş günlərə çıxartsın. Neft ölkəsi, neft səltənəti olan bir ölkədə görürüm, xalq, millət hansı vəziyyətdə yaşayır. Hansı daxili iqtisadi siyasət yer edilir.
ki bu cəmaat bu gündə ayıb olsun sizə. Sağ olun. Sağ olun Səhət müəllim. Çox sağ olun. Bu qeyd elədiyiniz bu 9 fevralla bağlı və eyni zamanda o BMP-nin bizim qərargah vurması ilə bağlı olduqca maraqlı məlumatdır. Bu haqqda biz artıq xronoloji ardıcıllıqla gəlib o fevral ayına biz gəlib çıxanda biz bu haqqda danışacağıq. Və bir daha mən söz minnətdarlığımı, təşəkkürümü bildirirəm vaxt ayırdığınız üçün. Və əziz dinləyicilər, sizin də hər biriniz öz minnətdarlığımı bildirirəm. İzlədiyiniz üçün, paylaşdığınız üçün like və yaxud dislike düyməsi vurmağınızdan asılı olmayaraq hər biriniz öz minnətdarlığımı bildirirəm. Əgər uyğun bilirsinizsə, xahiş edirəm, yəni bu videonun linkini öz Facebook hesablarınızda paylaşın, müxtəlif sosial medyaların müxtəlif platformalarda paylaşıb yayılmasına dəstək olun və mən elə hesab edirəm ki, hər bir Azərbaycan gəncinin haqqıdır ki, ən yeni tariximizdə, ən yaxın və qaranlıq tariximizin ən gizli məqamları haqqında məlumatlı olsunlar. Çünki bu bizim gələcəyimizi müəyyən eləmək üçün böyük bir əhəmiyyət kəsb edir. Sağ olun, növbəti 5-ci buraxılışda görüşənə qədər. Hələliyə izlərin, Allah Azərbaycanımızı qorusun.